Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 2 fevral 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Maşallah olsun. Gördüyünüz bu təmiz cins İvanovkadır. Təzə doğub. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evniyə, hal-hazırda südə çevirməyib, bulamadadır. 2 evniyə 25 litr 3 əmcəyindən mal sahibi deyir, bulama sağmışam, yəni 25 litr bulama verir. Keçən qarında 3 əmcəklə təmiz 25 litr süd verib. Mal sahibi deyir, yəni südünə də zaminəm, kim istəsə gəlsin səhər axşam 2 evniyə südün saxsın, yoxlasın, sonra alsın. Bəh, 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 bəh. Maşallah olsun. Heyvan göz qabağındadır. Gördüyünüz kimi İvanovka cinsindəndir. Buyurun, baxın əzizləyicilər. Altında da təmiz qırmızılardan olan dişi balası var. Yəni dişi bala ilandır. Gördüyünüz bu malın İvanovkanın qiyməti mal sahibi 6000-ə deyir. Real alıcı olsa aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Sağlamlığına mal sahibi tərəfindən 100% zəmanət verilir. Buyurun, baxın əzizləyicilər. Maşallah, maşallah. Heyvan göz qabağındadır. Cins tanıyanlar bilir, bilənlər bilir. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu yanı balalı İvanovkanı əldə etsin.